Balakən rayon sakini rayon polis şöbəsinə müraciət edərək özlərinə məxsus ərzaq mağazalarından oğurluq olunması haqqında müraciət edib. Müraciət əsasında şöbənin əməliyyat axtarış qrupundan keçirdikləri əməliyyat tədbirləri nəticəsində rayon sakinlərinə məxsus ərzaq mağazalarından ayrı-ayrı vaxtlarda oğurluq etmiş şəxslərin Balakən rayon sakinləri əvvəllər məhkumluq həyatı yaşayan 44 yaşlı Kamran Vasayev və 33 yaşlı Əhməd Musayev olması müəyyən olub. Keçilmiş tədbirlər nəticəsində hər iki şəxs istintaqa təhvil verilib. Əhməd Musayevin ətrafında aparılmış istintaq tədbirləri nəticəsində məlum olub ki, onlar 2015-ci ilin dekabr ayının 12-si Balakən şəhəri Heydər Əliyev prospektində yerləşən Dəniz Marketdən dekabr ayının 23-ü rayonun Talalar kənd sakini Nəzakət Mustafayeva və Solmaz Nəsibovaya məxsus ərzaq mağazalarından 2016-cı ilin 6-sı yanvar tarixində yenə rayonun Talalar kəndində Şuməysət Kiçiliyevəyə məxsus Katıq kəndində sahibə Xudeyevaya məxsus ərzaq mağazasından və 8 yanvar tarixində rayonun Talalar kəndində Məhəmməd Əhmədova məxsus ərzaq mağazasından müxtəlif növ ərzaq məhsulları uğurluyublar. Faktla bağlı Balakən rayon polis şöbəsinin istintaq bölməsində araşdırma aparılır. Cabir Məhmədov, İlkin Akifoğlu, Səs TV, Balakən.